Peşman deyiləm ki, elm yolunu seçdim, kimyanı seçdim. Qürurluyam ona görə ki, çox müdrik bir kişinin oğlu, müdrik bir abiçəyin oğluyam. Çox sevinirəm ki, böyük müəllimlərdən dərs aldım. Çox sevinirəm ki, istədiyim zirvəyə çatdım. Mən 1952-ci ildə, oktyabrın 5-də Tərtər rayonunun Cəmili kəndində anadan olmuşam. Atam 58 il müəllim işləyib, anam bəy qız olub, amma kolxoz işləyib 55 il. Yəni bizim məhəlləmiz əslində müəllimlər məhəlləsi idi. Bizim məktəb rayonun tarixca yaşı böyük olan ikinci məktəbidir. Və bu məktəb Azərbaycana 60-dan yuxarı alim verir. Kəndimizin mühiti çox zəngin olur. Bizdə təkcə diplomlular yox, həm də diplomsuz savadlı kişilər çox olur. Sözü keçən kişilər çox olur. O kənd mühitində böyüyə kiçiyə ehtiram olur. Xanımlara xüsusi önəm verilir. Məsələn, mənim anam, dedim ki, qalxozçu işləyib, amma qalxozçu anamın Ağbırçək kimi kənddə çox böyük nüfuz olur. Yəni, məclislərin yaraşığı kimi dəvət olunub, həmişə başda oturub. Demək istəyirəm ki, o mühit mənə çox şey verir. Ağır həyat keçirmişik. Atam müəllim dediyim kimi, bəzən 9 kilometr piyada kəndə gedib başqa bir kənddə müəllimliyə edib. Tərtərdə 4 məktəb yaradıb atam. Yəni bizə müəllim sevgisi, məktəb sevgisi atamızdan gəlir. Bizim məhəlləmizin bir özəlliyi var, onu xüsusi qeyd etmək istəyirəm. 80 ildən çoxdur ki, bizim qapımızda çəpər yoxdur. Və bunun da səbəbi odur ki, kəndimiz çox böyükdür və məktəbdə Qövsvari kəndimizin ortasına düşür, yəni kənardan ortaya düşür və atam o yolu açıq qoyub ki, insanların uşaqları məktəbə kəsə geçsinlər. Və bugün də yeganə bizim evimizin qapısında çəpər yoxdur. Yəni atam bizi belə tərbiyə edib. Əslində o, təkcə fiziki yol keçmək deyil, həm də bir mənəvi yol açmaq baxımına mən belə sevirəm. Bizim ailədə 4 müəllim alim yetişib. Yəni, mən Azərbaycan Milli Akademiyasının həqiqi üzvüyüm. Böyük qardaşım fizika-riyaziyyat elmləri doktoru. Kiçik qardaşım kimyanın metodikası üzrə pedagoji elmləri doktoru. Bacım da kimyanın tədrisi metodikası üzrə pedagoji elmləri doktoru. O məktəbimizdə böyük müəllimlərimiz olur. Mən 68-ci ildə məktəbi qurtarmışam. Amma mənə qələm tutmağı öyrədəndən sona qədər dərs demiş bütün insanların hamısını adlarını bilirəm. Təkcə bilmək yox, onları ehtiramla yad edirəm. Və onlar bizə cəza verməklə, qorxutmaqla bizi öyrətmişlər. Onlar şəxsi nümunələri ilə bizi öyrədiblər. Məktəbimizin direktoru olub Məcid müəllim. Mənə ədəbiyyatı sevdirib. Mən kimya üzrə akademik, amma mən şeiri çox sevənəm, ədəbiyyatı çox sevənəm.
özüm də eşlərimi ifadə edə bilirəm. Amma onun hamısının kökündə mənim o böyük müəllimlərimin çox möhtəşəm müəllimlik fəaliyyəti önəmli yer tutur. Mən 68-ci ildə məktəbi qurtardım, Bakı Dövlət Universitetində imtihan verdim. Onda da kimya çox sevilirdi. Çünki SSRİ hökuməti kimyalaşdırmaya önəm vermişdi. Yusif Məmmədəliyev kimi dahi kimyaçımız var idi. Gözəl kimya müəllimlərimiz var idi. Və Bakı Dövlət Universitetində sənədləri verdim. Və məni bunu biraz başqa cür yol olmasın, çığırda mənə 4 verib müsabiqədən buraxmadılar. Sonra 69-cu ildə indiki Azərbaycan Dövlət Pedagoji Universitetinin kimya fakültəsinə sənədləri verdim. Həmin il kimya fakültəsinə daxil oldum. Və bu institut Azərbaycana Elmlər Akademiyasına 3 prezident verib. Daha elə bir mühitdə dərs aldım. Elmi tədqiqata cəlb olundum orada. Amma akademiyaya gəlmənin bir qəribə taleşkəsi var. Bugün Azərbaycan elmində ən axsaqqal, ən nüfuzlu kişilərdən biri olan Məhərrəm Məmmədyarov bizdə Dövlət İmtihan Komissiyasının sədri olub. Cavabı danışanda Məhərrəm mən bir yarım saat məni soruq-suala tutdu. Və sonra 5 yazandan sonra məni dəvət elədi akademiyaya. O dəvət 45 ildir ki, məni akademiyaya bağladı. Və o kişi hər zaman məsləhət yerim olub. Hər zaman çətinə düşəndə ona müraciət edirəm. Yəni, talib belə gətirdi ki, 73-cü ildə institutu qutardım. O gün bugün instituta bağlandım, Evkimə Fəsirlər institutu. Burada da böyük kişilərdən dərs aldım. Təsəvvür edin, 30 ildən çox bu institutun direktor olmuş Vahab Əliyev, akademik Musa Rüstəmov. Mənim elmi rəhbərim olmuş akademiyanın müxbir üzvü Məcid Mərdan. Azərbaycan elmində öz sözünü demiş və SSRİ-nin kosmik sənayesinin inkişafında xidmətlər olan Sultan Sultanovun, Profesor Qurban Vəliyevin, Akademik Sultan Mehdiyevin, Akademik Bahadur Zeynalovun, Akademik Müxbir Üzvü Bilal Dadaşovun, Karalyovun tələbəsi olun. Bunların mühitində işləmək hesab edirəm ki, ən böyük xoşbəxtlikdir. Bizim uşaqlığımız, yəni biz o kəndimizin üstündə təsəvvür edin ki, Mübariz İbrahimovun şəhid olduğu torpaqda mən heyvan atarmışım. Mən onun şəhid olduğu torpaqda yayın istisində, adi paltarda necə çətin olduğunu mən bilirdim. Amma bir də var ki, üzərində bir belə əskər paltarı, silah, sursat, sən o istidə o qəhrəmanlığı göstərəsən, orada dözümün olar, orada tab gətirə biləsən. Yəni, bəzən bu qəhrəmanlığı bir adi sözlə ifadə edirlər, o qəhrəmanlıq kiçilir. Amma mən istəyərdim ki, o qəhrəmanlığın baş verdiyi məkan da təsvir olunsun. Onda qəhrəmanlığın dərəcəsi aydın görür ki, bu necə bir möhtəşəm bir qələbədir. Bu, dəli qərar deyil. Mübariz İbrahimovun verdiyi qərar ağıllı qərardır, düşünülmüş qərardır. O anı qəhrəmanlıq etməyib. Hətta onun yazdığı məktubda sübut edir ki, o qəhrəmanlığa hazırlaşıb. Bax, bizi belə böyüdüflər. Bugün biz xalqımız üçün, dövlətimiz üçün nə ediriksə, onun mayasında bizə verilən tərbiyə durur. Böyüklərə saygı durur. Dövlətə saygı durur. Bunu bilməyəndə insan çox şeylər düzəltmir. Bilirsiniz, alim təkcə laboratoriyada alimliyini yerləməklə bitmir ki, o cəmiyyətin ziyalısı olaraq cəmiyyətə özünü tanıtmalıdır. Cəmiyyətə dövlətin qərarlarını izah etməlidir. Cəmiyyətə kim olduğunu öyrətməlidir. Bunun üçün onun müxtəlif sahələrdə
istər tarix olsun, istər xalqın mədəniyyəti olsun, istər musiqisi olsun, istər ədəbiyyatı olsun, istər folkloru olsun. Bax, bu sahədə gələn mükəmməllik olsun ki, sən o ziyanlı funksiyanı icra edə biləsən. Hamı bilməlidir, zirvəyə gedən yolun iki pilləkəni var. Biri yuxarı yaparan, biri geri qayıdan. Vay o gündən ki, o geri qayıtmaq pilləkənini unudasın. Onda insan çox ağır cəza alır. Bugün varlı olan, bugün zəngin olan, bugün söz sahib olan, bugün sözü keçərli olan insan sabahları ən adi şeydən ötürü də insanlara müraciət edə bilər. Onlardan kömək diləyə bilər. Bax, bu köməyin cavabı müsbət olması üçün insan özünü hazırlamalıdır. Sən insanlara dəstək verməsən, sənə dəstək verməzlər. Mən ümumilikdə 44 alim yetişdirmişəm, 11 elmlər doktoru, 33 fəlsəfə doktoru. Bugün bir tələbəm Moskva Dövlət Universitetinin Bakı filialının prorektorudur, İqrar Nəzərov. Bir tələbəm Bakı Mühəndisliyi Universitetinin Kimya kafedrasının müdürüdür, Yusuf Abdullayev. İki tələbəm Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin professorlarıdır. Bir tələbəm Fitosanitariya Mərkəzinin direktorun müavinidir. Yəni, universitetlərdə çoxlu tələbələrim var, xaricdə tələbələrim var. Bugün akademiyanın ən böyük institutlarından biri olan bizim institutum, baş texnologu 32 yaşında İsmail İsmailov mənim tələbəmdir. Yəni, bunlar çoxdur və mən hər zaman onlara öz övladım kimi baxmışam. Bilirsiniz, elm yolu çox çətin yoldur, ağırlı yoldur. Çoxlu insanlara imtiyaz verən yol deyil, maddi imkanlar yaradan yol deyil, amma şərəfli yoldur, fəxarət yaradan yoldur. Sadəcə, o insanlara baxıb şərəfli yola, çətin yola gəldikləri üçün dəstək vermək lazımdır. Və mən hər zaman tələbələrimin inkişafında öz övladlarıma edəcəyim qaydada dəstək olurum. Onları öz balalarımın yerinə qoyuram. Və mənə elə gəlir ki, onlar da məni çox istəyirlər. Bilirsiniz, tarixən belə olub ki, elm olmasa, cəmiyyətin sivilliyindən danışmaq olmaz. Və təsəvvür edin, təhsil, elm, texnologiya, sivillik. Zirvədə duran sivillikdir. Eyni zamanda bu inkişafdır. Eyni zamanda bu dövlətin qüdrətidir. Eyni zamanda gələcəyə hesablanmış təminatdır. O, dediyim faktorlardan biri olmasa, artıq o təminat kiçilir. Bəzən də təhlükəli həddə qədər azalır. Bax, mən sevinirəm ki, bugün Azərbaycan təhsil inkişaf edir. Bugün Azərbaycan elmi inkişaf edir. Bugün Azərbaycan dünyanın ən sürətlə inkişaf edən sənaye ölkəsidir. Aqrar sənaye ölkəsidir. Biz artıq neftdən asılı olan ölkə deyilik. Siz təsəvvür edin, 10 milyon əhalisi olan bir ölkənin 98-2013-cü ildə şagirdləri dünyanın 110-dan çox qızıl, gümüş, bürünç medalını gətirib. Kimya olimpiadalarında. Onlardan 21 nəfər Moskva Dövlət Universitetində imtihansız qəbul olub. Onlardan 6 nəfər artıq fəlsəfə doktoru, biri də elmlər doktorudur. Çox yaxşı ki, bizim ölkəmizdə qadınlarımıza çox böyük önəm verilir. Bilirsiniz, ana savadlı olanda millət savadlı olur. Sənin ailə qurduğun qadın
nəsil nəcabətindən, vəzifəsindən, maddiyyətindən asılı olmayaraq ən azı sənə bərabərdir. Bizim dövlətimizin bugün qürurlanmasında, bu mövqeydə olmasında Azərbaycan qadınının çox böyük yeri var. Çox böyük yeri var. Və ona görə də biz çalışmalıyıq ki, qızlarımız savadlı olsunlar. Peşəkar, öz peşəsini sevən olsunlar. Və buna da hər şərait var. Azərbaycanın sabahı, Azərbaycanın gələcəyi, mən hesab edirəm ki, çox gözəl olacaq. Allah bizə 11 iqlim qurşağından 9-unu bəşredib. Allah bizə o qədər sərvət verib ki, yeraltı sərvətlər. Onun uzun illər tükənmədən Azərbaycan xalqına, dövlətinə xidməti olacaq. Bu dövlətdə, bax, bugün yaşamaq çox şərəflidir. Və bu şərəflə bərabər həm də məsuliyyətlidir. Çünki dayanmaq olmaz. Deyirlər ki, əsrin müqaviləsinin zamanı bitdi, Azərbaycanda neft tükəndi. Yəni, Azərbaycan əvvəlki nüfus sahibi, maddi imkan sahibi olmayacaq. Baxın, 50-ci ilə qədər müqavilənin vaxtı uzadıldı. Bu nə deməkdir? O demək ki, Azərbaycan hələ 50-ci ilə qədər də neft ölkəsi olaraq qalacaq, dünyanın enerji təminatçısı olaraq qalacaq, hələ bizim təbii qazımız, hələ bizim yeni açılmayan yataqlarımız. Dünyaya gəlirsən gözləri yaşlı, de görüm ağlamaq nəyinə gərək. Bəlkə də bilirsən, yaşam savaşdı, ilk gündən halını ağladın demək. Zülmətdən işığa düşdüyün zaman yaranır yeni bir işıqlı dünya. Doğuldun ananın əzablarından, ana əzablarını ağladın demək. İnsanı ilk gündən zaman ağladır, zaman qapı açır, zaman bağladır. Zaman göz yaşından dəniz yaradır, dənizdə üzməyə gəlirsən. Dost sözü türklər üçün 4 müqəddəs atributun adlarının birinci hərfindən yaranır. Dəmir sözündən D hərfi. Mütləq dəmir pas götürməz. Od sözündən, biz həmişə oda istəyiş etmişik. Dost dostu od hərarəti ilə sevməlidir. Su paçlıq simvoludur. Biz həmişə bayraqlarımızda suya istəyiş etmişik. Ağrı acılarımızı suya demişik. Bax, dostluqda su kimi pak olmaq lazımdır. Və torpaq sözündən T hərfi. Torpaq bizim gəlişimiz və qayıdışımız, bərəkətimizdir. Dostluq o deməkdir ki, mütləq dəmir kimi paslanmayan, od kimi hərarətli, su kimi pak, torpaq kimi bərəkətli. İnsanın çox dostu olmaz. Bu mümkün də deyil. Amma həqiqi dost olmadan dünyada yaşamaq olmaz. Böyük kişilərdən biri deyib ki, həyat bir savaşdır. Və qaydasız savaşdır. Bu savaşda qalib gəlməyin bir yolu həyat savaşında olduğun səngəri biraz geniş qazmaq. Və orada dostlarına yer saxlamaq. O insan qalib gəlir ki, yaşamda, o səngərdə onun dostlarının yeri çoxdur. Mən çox sevinirəm ki, mənim dostlarım var. Onlar məni sevir, mən də onları. Və bizim dostluğumuz nə maddiyyətə, nə vəzifəyə tabi olmayan dostluqdur. Mənim 20 yaşında da dostum var, 94 yaşında da dostum var. Dostluq bioloji yaşam zamanına tabi olmayan bir anlayışdır. Yetərlidir ki, bu dostluq dediyim kimi səmim olsun, pak olsun, ülvi olsun, sədaqət üzərində qurulsun. Ağır gündə dostluq sınanır. Bax, deyir ki,
gündüz günəş var olduğu üçün ayrı işıq mənbəyi gərəksiz. Lazım olmayanda kömək etmək istəməyi ondan da gərəksiz. Gərək o zaman dost olaraq, hətta dost olmadan ehtiyacı olanlara kömək etmək üçün zamanında, ehtiyac zamanında o kömək edəsən. Bax, belə olanda insan yaşayır. Belə olanda insan ölmür. Məhəbbət yaşamın əsasıdır. Məhəbbət bəzən iki müxtəlif cinsin nümayəndələrinin bir-birinə münasibəti səviyyəsinə yendiriləndə dəyərini itirir. Təbiətə məhəbbət olmasa, təbiətin bir parçası olduğunu unudursan. Təbiətin bir parçası olan nə varsa ona məhəbbətlə yanaşmalısın. Məhəbbətsiz gördüyün iş heç zaman alınmaz. Məhəbbət və sevgi şərq ədəbiyyatında o qədər yüksək səviyyədə göstərilib ki, dünyanın heç bir şairi, ədibi o səviyyə məhəbbəti qaldıra bilməyir. Övlada məhəbbət, təbiətə məhəbbət, insanlara məhəbbət, nəvəyə məhəbbət, dövlətə məhəbbət, xalqa məhəbbət. Bunların fonunda özün-özünə məhəbbət eləsən çox kiçik olar. Demirəm, insan özünü sevməməlidir. Amma insanın özünə sevgisi onu təkəbbür səviyyəsinə qaldırmamalıdır. Dünyada nə daima xoşbəxt, nə daima bədbəxt insan yoxdur. Bu şeylər növbələşir. Hər bir nəslin həyatında acılı, şirinli paylar var. Sadəcə onların zamanı fərqlidir. Birinin bəxti gülən zaman, birinin bəxti ağlayır. Birinin ürəyi sevinən zaman, digərinin ürəyi paramparça olur. Birinin ağzı dada gələndə digəri dadmağa bir şey tapmır. Amma bunlar növbələşəndir. Canlı nə varsa, onun əşrəfi insandır. Və insan bilməlidir ki, insan ömrünün həm xoşbəxt anları var, həm kədərli anları var. Sadəcə onu başa düşərək yıxılmamaq lazımdır. İnamlı olmaq lazımdır. Bir-birinə arxa durmaq lazımdır. İnsan sevinci paylaşanda, kədəri qəbul edəndə böyük insan olur. Anam 6 ayın gəlini olub, 16 yaşında atam müharibə aparırlar. 2 ildən sonra ölüm kağızı gəlir. Anam 6 il atamın yolunu gözləyir. Və 6 ildən sonra atam qayıdır. Və evimizdə, məhəlləmizdə problem olanda, anam qaçıb gedib çəpərin qırağında atamı gözləyib, onu o xəbərə hazırlayıb ki, o stres keçirtməsin. Bax, təsəvvür edin. 58 il bir yerdə yaşadılar. 58 il. Atam anamdan 3 il sonra dünyasını dəyişib. 3 il faktik olaraq atam çörək yeməkdir, mən yaşamaq istəmirdim. Zorla onu yedizdirəndə yeyirdi. Və siz təsəvvür eləməlisiniz ki, anamın cənazəsi bağda ağacın, qoz ağacın dibində yüzlərlə insanın iştirakını cənazə namazı qırılıb götürüləndə atam qoymadı. Əlində əsa dizlərini qoydu yerə, anamın kəfənə pükülmüş üzündən öpdü, sonra dedi götür. Bax, bilirsiniz, 58 illik ailə həyatına ehtiram budur. Orada olanlara müəllimlik dərsi budur. Qadına dəyər vermək dərsi budur. Mən bir də valideynlərimin övlad sevgisinin aliliyini öyrənmişim. Yəni, bu qədər övlad sevgisin görünür hər bir kəsin atasına, anası belədir. Amma mən öz gördüyümü deyirəm. Mən hesab edirəm ki, mənim atam, anam bizi
fövqəd sevgi ilə sevir. Mən onların bizim hər bir uğurumuza sevinəndə gözlərindəki o yaşı, o parıltını, sanki dünyanı onlara veriblər belə bir duyğunu görmüşəm, hiss eləmişəm. Bəzən biz unuturuq ki, sənə həyat verən insan, səni ucaldan insan, sənə canını, qanını fəda edən insan sevgiyə layiqdir, dəstəyə layiqdir, ehtirama layiqdir. Çünki sənin övladların da atanı etdiklərini görür. Nə edirsənsə, sanki onu borc verirsən. Sabah o borcu sənə qaytaracaqlar. Amma pis borc versən, sənin yaşamın dəhşət olur. Mənim bugün 6 nəvəm var. Dünyanın ən zəngin adamı özüm hesab edirəm. Baba-nəvə oyunu bilirsiniz, çox qəribə bir oyundur. Bəzən deyirlər ki, zarafata salıb deyirlər ki, baba da uşaq həddindədir, nəvə də uşaqdır, belə deyil. Nəvə sevgisi babada övlad sevgisindən də alıdır. Uşaq qədər də sevginin ülvülüyünü duyan ikinci bir varlıq yoxdur. Böyüklər başqa duyğularla sevə bilər. Amma nəvə və kiçik yaşlarında nəvə. Elə ülvi sevir ki babanı və o sevginin necə verildiyini də duyur. Və ona görə hətta öz atasından, anasından çox baba və nənəsini sevir. Səhvsiz insan yoxdur. Səhvsiz demək Allaha bərabər tutmaqdır özünü. Hətta peyğəmbərlərin də səhvi var. Bilirsiniz, insan gərək bilsin ki, çalışsın səhvləri az etsin. Bir, səhvlərdən nəticə çıxarda bilsin. İki, bax o səhvləri az etməyin yolu həmən o dahilərin, müdriklərin və fatihlərin həyatını öyrənməkdir. Geriyə bir şeyə görə baxmaq lazımdır. Səhvləri təhlil etmək və öndəki zamanda o səhvləri təkrar etməmək. Yəni, dünyada heç nədən narazı sınav yoxdur. Və mən hər zaman deyirəm ki, o insan xoşbəxtdir ki, heç vaxt ölümdən qorxmur. Bir gün yaranan bir gün getməlidir. Gündə 100 dəfə ölüb dirilsən də bir gün köçəcəksin. Və insan beynində hər gün ölüm haqqında düşünsə yaşaya bilməz. Yəni, insan gərək bilsin ki, hələ qabaqda çox ömür var, hələ yaşamağa dəyər, hələ işləməyə dəyər, hələ insanlara dəstək verməyə dəyər. Bax, məndə o daxili his, o daxili istək, o daxili güc hesab edirəm ki, yetərincədir. Hesab edirəm ki, bu məktəb davam edəcək, çoxlu məktəblər yaranacaq. İnsan hardan gəldiyini bilməlidir. Və çox arz edirəm ki, insanlar elini obasını unutmasın. Bu çox vacib bir şeydir. Sən o dünyanın o başında dünyanın ən zəngin insanı ola bilərsən. Amma vətəndən ayrı düşsünsə, dünyanın ən bədbəxtisin. Vətən sevilməlidir. Xalq sevilməlidir. Və eyni zamanda dəstəklənməlidir. Bax, belə olanda insan xoşbəxt olur. Belə olanda insan unudulmur. Belə olanda insanı yaşadırlar. Belə olanda insana dəyər verilir. Bax, bu mənada hesab edirəm ki, mən də az çox bu vətən sevgisi ilə, bu dövlət sevgisi ilə, bu xalq sevgisi ilə, bu insan sevgisi ilə, bu təbiət sevgisi ilə az çox nüfuz qazanmışamsa, təkrar-təkrar deyirəm ki, məni yaradanlara,
məni dünyaya gətirənlərə borcluyam. Mənə dərs verənlərə borcluyam. Məni ucaldanlara borcluyam və xüsusi deyirəm ki, dövlətimə və xalqıma borcluyam. Mən heç vaxt insanları vəzifəyə, diplomlara, maddi imkanlara görə fərqləndirmirəm. Bir gün məndən qabaq dünyaya gəlmiş istənilən adam məndən böyükdür. Mən heç vaxt kəndə gedəndə maşının pəncərəsinin şüşəsini aşağı salıb əl verib görüşmərəm. Kimliyindən asıl olmayaram. Böyüklü kiçikli, düşüb salam verərəm, hal-əhval tutaram. Problemlərini soruşaram, sonra gedirəm. Mən ayda iki dəfə 58 il müəllim işləmiş atamın və 55 il qalxozçu işləmiş anamın məzarını ziyarətə gedirəm. Mənim atam ölkümün çox gözəl bir aurası var. Həm təraqlı deyil, zəngin deyil. Amma orada böyük kişilərin, abikəhlərin ruhları var. Hansı ki, bizi ucaldıblar, soğan çörək yeyiblər, əziyyət çəkiblər, az geyiniblər, amma bizi bugünə gətiriblər. Əl açıqlığı anamdan öyrənmişəm, səxavəti anamdan öyrənmişəm, mərdliyi cəsarəti atamdan öyrənmişəm. Mən heç vaxt heç kimin dalınca danışmaram. Mən sözü üzə deyərəm. Və bəzən də belə olur ki, mən səhv eləmişəmsə, yanılmışamsa, mütləq kimliyimdən asıl olmaraq o adamdan üzr istəməyi bacarmışam. Bu, atamdan gələn bir xüsusiyyətdir. Peşman deyiləm ki, elm yolunu seçdim, kimyanı seçdim. Qürurluyam ona görə ki, çox müdrik bir kişinin oğlu, müdrik bir abicəyini oğluyam. Çox sevinirəm ki, böyük müəllimlərdən dərs aldım. Çox sevinirəm ki, istədiyim zirvəyə çatdım. Dövlətim tərəfindən mənim kiçik saydığım, etdiklərimə böyük dəyər verildiyinin fərqindəyəm. Buna görə də dövlətimə çox borcluyam. Yəni, Azərbaycanın əməkdar müəllimi kimi şərəfli bir ada layiq olmaq, şöhrət ordenində təltif olunmaq, bu mənim üçün çox, çox böyük qürur verici bir faktordur. Gözəl ailəm üçün fəxr edirəm. Ağıllı və tərbiyəli balalarım üçün fəxr edirəm. Yaratdığım elmi məktəb üçün fəxr edirəm. Kiməsə haradasa nə edə bilmişəmsə, onu borcum saymışam və bugün də sayıram. Etiraf etməyi bacarmağım mənim ən böyük üstünlüklərimdəndir. Çatışmayan cəhətim emosionallıq, səbirsizlik. O da mənim həyat dinamikamın çox sürətli olması ilə bağlıdır. Mən istəyirəm ki, bu mənə verilən ömür payında çox şeyləri etməyə bacarım. Zamanım yetsin. Ona görə də bəzən mənə tabi olan, mənim komandamda çalışan insanları izafi yüklədiyimin fərqindəyəm. Amma bunu da onlar üçün edirəm. Mənim həyatımda heç nədən giləyim yoxdur.